göz nuru ilə Azərbaycan xanımlarının toxuduğu, hər ilməsinə sevgi ilə toxunduğu xalçalar. Rəngi, ahəngi, özünə məxsus naxışları ilə dünyada tanınan, heyrətlə qarşılanan Azərbaycan xalçaları həm də keyfiyyəti ilə məşhurdur. Bakı, Quba, Gəncə, Təbriz, Şirvan, Qazax və Qarabağ xalçaçılıq məktəblərinin hər birinin özünə məxsus gözəlliyi var. Şuşa xalçaları isə xovunun hündür olması, əlvan rəngləri incə toxunması ilə seçilir. 18-ci əsrin ikinci yarısından etibarən Qarabağın xalça istehsalı əsasən Şuşa şəhərində mərkəzləşir. Toxunan xalça və palazların sayı və keyfiyyətinə görə Şuşa 19-cu əsrdə Qarabağda birinci yeri tutub. İncəliyi, zərifliyi, rəngarəngliyi ilə seçilən qoca, bulud, bağçada güllər adlı xalçalar və xalça dəstləri məhz burada toxunub. Qarabağ Xalçaçılıq Məktəbinin Şuşa qrupuna aid edilən Malubəyli xalçaları isə Şuşa şəhərindən 15 kilometr şimalda yerləşən Malubəyli kəndinin adı ilə bağlıdır. Bu xalçalar yalnız Malubəylidə deyil, həm də Qarabağın digər xalçaçılıq məntəqələrində də toxunurdu. Bu kənd çuval, xurçun, mərfəş, yəhər üstü örtük kimi xalçaçılıq məhsullarının istehsalı ilə də məşhurdur. Şuşada xalçaçılıqla məşğul olan məşhur tayfalar olub. Onlardan biri də Allah verənlər tayfasıdır. Bu şəcərə toxuduqları bənzərsiz xalçaları ilə tanınırdı. Azərbaycanın görkəmli xalçaçı rəssamı Lətif Kərimov da məhz bu tayfadandır. Onun atası Məşədi Hüseyn papaqçı, anası Telli Hacı Nəsib qızı isə Qarabağın tanınmış xalçaçılarından olub. Dekorativ tətbiqi sənətimizin, xüsusilə xalçalarımızın araşdırılıb öyrənilməsində böyük xidmətləri olan xalq rəssamı Lətif Kərimov qədim Azərbaycan xalçalarını bərpa edərək onlara əsl mənada ikinci həyat bəxş edib. Bugün Şuşa da sanki ikinci ömrünü yaşayır. Azad və abadlaşan şəhər yenidən həm təbiəti, həm də təbiəti qədər gözəl xalçaları ilə göz oxşuyur.